AsanDoc proqram təminatının quraşdırılması və istifadəsinə dair təlimat. AsanDoc proqram təminatının quraşdırılması. AsanDoc proqram təminatında Asan imza mobil elektron imza vasitəsi ilə elektron sənədlərin imzalanması. AsanDoc proqram təminatının quraşdırılması. Bu təlimatda təsvir edilmiş addımlar Microsoft Windows əməliyyat sisteminin nümunəsində göstərilir. Digər əməliyyat sistemləri, Mac, Linux üçün müvafiq təlimatları www.asanimza.az saytından əldə edə bilərsiniz. AsanDoc proqramını endirmək üçün www.asanimza.az/download saytına daxil olun və kompüterinizə quraşdırılmış əməliyyat sisteminə uyğun olan keçidə tıqlayaraq proqramı endirin. Endirilmiş installasiya paketini super istifadəçi imtiyazları ilə işə salın. İnstallasiya prosesinə başlamaq üçün ilk dialoq pəncərəsində irəli Next düyməsini seçin. Növbəti dialoq pəncərəsində siz AsanDoc Client proqramının installasiya olunduğu yeri dəyişə bilərsiniz. Susmaya görə işçi masada və Start menyusunda yarlıqlar yaradılacaq. Siz bu yarlıqları istəmədiyiniz təqdirdə müvafiq seçim qutusunu passiv edin. İnstallasiya prosesinə davam etmək üçün irəli Next düyməsini seçin. Növbəti dialoq pəncərəsində İnstallasiya Install düyməsini seçin. İnstallasiya Install düyməsini seçdikdən sonra AsanDoc Client proqramının kompüterinizə yükləmək istəyinizin təsdiq edilməsi üçün pəncərə açıla bilər. İnstallasiyanı davam etdirmək üçün həmin pəncərədə Bəli, Yes düyməsini seçin. İnstallasiya prosesi başa çatdıqda Setup dialoq pəncərəsini bağlamaq üçün Hazırdır, Finish düyməsini seçin. Beləliklə, AsanDoc Client proqram təminatı sizin Windows əməliyyat sisteminizdə uğurla installasiya olunmuşdur. AsanDoc proqram təminatında Asan imza mobil elektron imza vasitəsi ilə elektron sənədlərin imzalanması. Kompüterinizdə AsanDoc proqramını açın. Sənədləri imzala düyməsini seçin və açılan pəncərədə imzalamaq istədiyiniz faylı seçin. Faylı seçdikdən sonra yeni yaradılacaq AsanDoc faylını, addoc, yaddaşda saxlamaq üçün yeni pəncərə açılacaq. Həmin pəncərədə siz AsanDoc faylının adını və ünvanını dəyişdirə bilərsiniz. Fayl imzalanmaq üçün AsanDoc proqramının konteynerinə əlavə edildi. Faylı imzalamaq üçün ekranda görünən mobil telefonun nömrəsi xanasına Asan İmza mobil elektron imza xidməti aktiv olan mobil nömrənizi, istifadəçi ID-si xanasına isə 6 rəqəmli Asan İmza istifadəçi ID-sini daxil edin. Bu xanaları doldurduqdan sonra aşağıda olan imzala düyməsi aktivləşəcək. Daha sonra doldurulması məcburi olmayan qərar, şəhər, rayon, ölkə, indeks xanalarını da doldura bilərsiniz. Əgər siz daha əvvəl Asan İmza mobil elektron imza xidməti ilə sənədlərin imzalanması üçün AsanDoc proqramından istifadə etməmişsinizsə, sizə mobil imza xidmətinə daxil olma tokenini yükləmək təklif ediləcək. Bu zaman ekranda Bəli düyməsini seçin. Sözü gedən tokeni yükləmək üçün Asan İmza mobil elektron imza xidmətindən istifadə etmək tələb olunur. Bunun üçün kompüterin ekranında görünən yoxlama kodu ilə mobil telefonunuzun ekranına gələn yoxlama kodunun eyni olmasından əmin olun və sonra mobil telefonunuzda Asan İmza PIN 1 kodunu daxil edin. Açılan pəncərədə mobil imza xidmətinə daxil olma tokeninin yükləndiyi barədə bildiriş alacaqsınız. Həmin pəncərədə imzalamaq düyməsini seçin. Ekranda sizin rəqəmsal imza sertifikatlarınızın siyahısı əks olunan pəncərə açılacaq. Həmin pəncərədə imzalama əməliyyatı üçün tələb olunan sertifikatı seçin və OK düyməsi ilə təsdiq edin. Bu nümunədə şəxsi imza sertifikatı seçilmişdir. Əgər təmsil etdiyiniz təşkilatın və ya şirkətin adından hər hansı bir sənəd imzalamaq istəyirsinizsə,
Bu zaman həmin təşkilatın və ya şirkətin adını olan iş sertifikatınızı seçməyiniz tələb olunur. Kompüterin ekranında görünən yoxlama kodu ilə mobil telefonunuzun ekranına gələn yoxlama kodunun eyni olmasından əmin olun və sonra mobil telefonunuzda asan imza PIN 2 kodunu daxil edin. Beləliklə, fayl AsanDoc proqramı vasitəsilə imzalanmışdır. Fayla edilmiş rəqəmsal imza barədə təfərrüatlı məlumatları ətraflı düyməsini seçərək əldə etmək olar. AsanDoc proqramı vasitəsilə imzalanmış faylı kompüterinizdə yaddaşda saxladığınız yerdə görə bilərsiniz. Siz həmin faylı təyinatı üzrə istifadə edə bilərsiniz. E-mail vasitəsilə göndərmək, çap etmək və s.